Birincisi gəlin onu qeyd eləyək ki, Azərbaycanda kredit faizlərinin yüksək olmasının üç səbəbi var. Birinci səbəb elə bax o depozit faizi ilə kredit faizi arasında olan fərqin niyə misal üçün Avropa ölkələrində olan fərqdən çoxdur? Çünki bankların kredit riskləri çox böyükdür Azərbaycanda. Yəni banklar bilir ki, onlar sabahları kreditlərinin müəyyən hissəsini qaytara bilməyəndə və əslində belə də olur, bir hissəsini qaytara bilmirlər. O kreditin qaytarılmasına xeyli rəsmi və qeyri-rəsmi onların xərci çıxacaq. Yəni kollektora, vəkilə, məhkəməyə, icra məmuruna, proses illərlə uzanacaq və s. Bu da hamısı Azərbaycanda məhkəmə, hüquq, icra məmurları sisteminin bir sıra problemləri ilə bağlıdır. Korrupsiya filan bunlar hamısı bir yerdə ona gətirir ki, banklar o xərclərini qabaq gedən gördükləri üçün onlar öz kredit risklərini, yəni itkilərini faizə qoyurlar. Və buna görə yəni belə deyim də Fransada, Almaniyada, İngiltərədə orada bank bilir ki, sabah problem olacaq, məhkəməyə verəcək, məhkəmə qanunu tez qərar çıxaracaq və icra məmuru da qərarı dərhal icra edəcək qanunla. Bizdə belə deyil. Yəni bax bu demək olar ki, bank sistemi ilə bağlı olmayan bütövlükdə Azərbaycanda məhkəmə və investisiya mühitinin əlverişli olmaması. İkinci səbəb niyə kredit faizləri yüksəkdir? Ümumən depozit faizləri də yüksəkdir də bizdə. Gəlin bunu da etiraf edək ki, dünyada bir rəqəmli faiz dərəcələridir depozitlər üzrə 2-3 faiz maksimumdur. Bizdə isə təkcə elə qorunan əmanətlər üzrə 12 faizdir. Yəni 12 faizlə əmanət qəbul edən bankdan 16-17 faizdən aşağı kredit yəni verməsini gözləmək olmur da. Yəni o da üstünə faizi niyə qoyur? Orada ancaq qazancı deyil, bankın özünün də xərci var, bina, icarə, işçilər və s. Yəni bu baxımdan Azərbaycanda əmanətlər üzrə faizlər də endirilməlidir. Yəni ən azı qorunan əmanətlərin faizi endirilməlidir. Yəni ki, belə yüksək faiz olmamalıdır. İnsanlarımız bilməlidir ki, əmanət insanın dolanışı üçün deyil. Bizdə bəziləri evini satır, gedir banka qoyur ki, o faizlə sonra mən dolanacağım. Və ən nəhayət, sizin də qeyd etdiyiniz kimi, uçot dərəcəsidir. Həqiqətən də Azərbaycanda uçot dərəcəsi ilə bankların və bank olmayan kredit təşkilatlarının verdiyi kreditlər arasında, onların faiz dərəcəsi arasında heç bir ciddi əlaqə yoxdur. Adi bir şey deyim, Azərbaycanda ən aşağı uçot faizi 2009-2010-cu illərdə olub, 2-3 faiz olub. Amma o vaxtın bankların və bank olmayan kredit təşkilatlarının verdiyi kredit faizləri 30%-dən çox idi. Yəni indikindən də çox idi. Yəni Mərkəzi Bankın uçot dərəcəsinin ən aşağı olduğu vaxtlarda belə yəni kreditlər indikindən də yüksək olur. Yəni ya bu baxımdan bəli, ümumi iqtisadi nəzəriyyəyə görə belədir ki, bəli, əgər ölkədə İnflyasiya təhlükəsi varsa, mərkəzi banklar uçot dərəcəsini qaldırır ki, inflyasiya ilə mübarizə aparsınlar. Necə ki, bu günləri bütün dünyada belədir. Və yəni uçot dərəcəsi də nədir? Mərkəzi bankın banklara və bank olmayan kredit təşkilatlarına verdiyi kreditin faiz dərəcəsidir. Bu o vaxt işlək olur ki, mərkəzi bank ayrı seçkilik etmədən bütün banklara və bank olmayan kredit təşkilatlarına o kreditləri verir. Bizdə vermir. Yəni vermədiyi yalnız sən bir neçə banka verdiyi üçün inhisarçılığı belə deyim də təşviq etdiyin üçün ucuz kredit yəni Mərkəzi Bankın bu gün misal üçün uçot dərəcəsi yenə də aşağıdır. Yəni belə də bizdə yəni Azərbaycan şəraitində 7 tam %75 faizdir. Amma bankların və bank olmayan kredit təşkilatlarına ümumiyyətlə vermir. Bir neçə banka verir və onlar da bu ucuz krediti alanda onlar axı bilir ki, digər bankların və bank olmayan kredit təşkilatlarının belə ucuz pulu yoxdur. Əmanətlər də yüksək faizləndir. Onlar da buna görə faizi endirilir. Amma Mərkəzi Bank
ayrı seçkili etmədən bütün banklara bu faiz dərəcəsi ilə kredit versə, onda sağlam rəqabət baş verəcək. Hansısa bank başlayacaq, yəni müştəri bazasını genişləndirmək üçün ucuz kreditlər verməyə və digər banklar da məcburən faizləri endirəcək. Sürekli. İnhisarçılıq şəraitində isə təəssüf ki, bunu etmək Azərbaycanda olmur.